2020-ci ildə məcburi köçkünlər üçün inşa edilmiş təxminən 4700 mənzilin şəhid və müharibə əlillərinin ailələrinə verilməsi ilə bağlı Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsi ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi arasında işlərə başlanılıb. Həm komitə, həm də nazirlik hökumət səviyyəsində bu məqsədlə mənzil proqramının hazırlanması və icrası barədə detalları müzakirə edir. Mənzillərin komitədən nazirliyin balansına keçməsi üçün hüquqi işlər aparılır. İnanırıq ki, yaxın vaxtları dediyim kimi ehtiyacı olan və yerli icra hakimiyyəti orqanlarında uçota duran, öz mənzil ehtiyacını yerli icra hakimiyyətləri orqanlarında əsaslandıran və icra hakimiyyət orqanları tərəfindən nazirliyə gələcək siyahılar əsasında ardıcıllıqla, növbəlliklə bu mənzillər bizim şəhidlərimizin ailələrinə və müharibədə iştirak edən və əlillik qazanmış Qarabağ əlillərinə təqdim ediləcək. Ümumilikdə şəhid ailələri və müharibə əlillərinə indiyə qədər 9100-dən çox ev verilib. Bununla da həmin təbəqənin böyük bir hissəsi evlə təmin olunub. 2020-ci ildə isə bu məqsədlə rekord sayda 1500 mənzil və fərdi ev ayrılıb. Şəhid və müharibə əlillərinin ailələrinin digər problemlərinin də həlli istiqamətində proqramlar həyata keçirilir. Artıq qısa bir vaxt ərzində, bir aya yaxın bir vaxt ərzində 2000-dən çox şəhid ailəsi üzvünə Prezidentin təqaüdləri, pensiya və müavinətlər ödənilməyə başladı. Burada əsas məqamı məxsusilə vurğulamaq istəyirəm. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yerli strukturları həmin vətəndaşlarımızın müraciətini gözləmədən, onlar özləri şəhid ailələrinin, müharibə əlillərinin mənzillərinə gedərək, evlərinə gedərək, onların sosial problemlərini öyrənir, yerində öyrənir, deməli onun uçotuna aparır və hüquqları yaranan bütün növ sosial təminat xidmətlərini onlara göstərir. Yaxın bir ay ərzində ehtiyacı olan bütün şəhid və müharibə əlillərinin ailələri sosial proqramla əhatə ediləcək.